Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Türkiyənin İstanbul şəhərində səhər saatlarında dəhşətli yanğın baş verib. Qanuni Hedef az xəbər verir ki, yanğın Kadıköyün Fikirtəpə məhəlləsindəki 3 mərtəbəli binanın damında başlayıb. Məlumata görə yanğın sonradan ətrafdakı binalara da sıçrayıb. Hadisə yerinə yanğın söndürmə və təcili yardım briqadaları cəlb olunub. Yanğın nəticəsində 2 nəfər həlak olub, yaralıların dəqiq sayı bilinmir.